Biraz gec ayılmışam. Gec yox, əslində videonu gec atmışam. Səhər saat səhv eləmirəmsə 7 idi mən oyananda. Amma videonu gec açdım, evdən çıxanda açdım çünki dərsim var idi. Və həqiqətən heç yadıma düşmədi videonu açmaq. Bugün nə edirik? Bugünkü vlogumuz daily rutin vlogudur. Günlük rutinimizi paylaşırıq və dostlar, sizə bir bəd xəbər. Bugün sizlə bir yerdə coğrafya öyrənəcəyik. Maalesef təəssüflər olsun. Niyə bəd xəbərdir? Çünki mən coğrafyanı sevmirəm. Yəni bilirsiniz bunu yəqin ki. İndi ingilis dilinə gedirik. Oradan evə qayıdacağam. Axşam 6-da coğrafyam var. Və evə gəldikdən sonra bütün günü coğrafya eləməliyik. Çünki keçən mövzunu da oxumalıyıq, miqyas məsələlərini də işləməliyik və keçən mövzunun məsələlərini də işləməliyik. Artıq 3-cü səfərdir ki, o məsələləri işləyirəm. Ümid edirəm bu səfər səhvsiz yazaram. Heç inanmıram bu arada, amma bir ümid gözləyirəm yəni. Full vlogumuz əslində dərslə keçəcək, təəssüflər olsun. Full vlogumuz dərslə keçəcək. Və bu dərs coğrafiyadırsa ekstra təəssüflər olsun. Dostlar, Fatimə ilə biz 2 il bir yerdə oxumuşuq məktəbdə. 2 il bir yerdə oxumuşuq. Sonra keçən il hazırlığa gəldim. İçəri gəlince gördüm ki, Fatimə, sən burada nə işin var? Amma həqiqətən, yəni nə olsun? Çox ani şokda olmuşduq da. Yəni çox da yaxın deyildi. 2-ci sinifdə oxuyanda çıxdı məktəbdən. Amma sonra hazırlıqda qarşılaşdıq. İşte qədər. Amma yenə səmiyyətimiz eyni olduğu kimi Tabii ki. Mən özü məktəbdən sonra onu görürdüm. Bizim qohumumuzla Muxtargildən eyni binada qalırdılar, eyni yerdə də. Ona görə arada oraya gedəndə görürdüm Fatiməni. Hazırlıqdan çıxmışıq, indi çıxmışıq özdə. Cəmaət evində istirahət edir, biz indi oxana işə girək. Biz indi çıxmışıq, şəkil çəkdirək. Buradan gəlsin. Evə gedirik. Dostlar, gəldim evə. 2 saatdır coğrafyanın riyaziyyatını deyəcəyim. 2 saatdır coğrafyanın konspekti ilə baxışırıq. Və bu hər dəfə yaşanır, yəni. Belə sözün əsl mənasında hər dəfə yaşanır. Hər coğrafiya konspekti açılanda biz bir yarım saat onunla baxışmalıyıq. Sonra onu mən köçürtməyə başlamalıyım. O köçürtmək də çəkir və 3-4 saata zülmləndə, yəni. Bugün daha tez eləməyə çalışacağıq. Heç ümidim yoxdur, amma 1 saata yaxındır ki, konspektlə baxışıram. Ciddi. Həll eləyəcəyik. Tamam. Həll eləyəcəyik, problem yoxdur, okey. Bu arada mövzumuz səma cisimləridir bizim. Amma bundan əvvəlki mövzumuz da şey idi. Qrafik təsvirlər falan var ya, onlar. İzolar falan. İzoları bilirəm, Allahından onları bilirəm. Onları məktəbdə öyrənmişdik. Coğrafiyaya gedəcəyik. Şu an tək düşündüyüm şey axşam nə geyinəcəyimdir. Çəkmir, bu həm mənə heç çəkmir, dostlar. İndi mənim coğrafiya oxuyanda nə qədər zülm çəkdiyimi görəcəksiniz bu videoda. Arkadaşlar, 2 saatdır baxışdığım konspekt budur. Səma cisimlərini yazmalıyam. Qətiyyən yaza bilmirəm. Çünki həvəsim yoxdur. Bizim belə bir sorunumuz var ki, bizim son mövzumuz səma cisimlərdir. Yəni bugün danışacağımız, bugün öyrənməli olduğumuz mövzu səma cisimlərdir. Amma bundan əvvəlki mövzunda mən mütləq ki təkrar eləməliyəm. Çünki heç yaxşı bilmirəm o mövzunu. O mövzuda bir dənə izoları bilirəm. Başqa obrisləri bilmirəm, yəni elə çox. Bilirəm, elə çox bilmirəm, yəni. Birinci səma cisimlərini oxuyum, sonra mı əvvəlki dərs təkrar edeyim, yoxsa təkrarı mı oxuyum, səma cisimlərini sonra oxuyum. Çünki biz hər ikisindən də test yazırıq. 10 sual təkrardan test yazırıq, 20 ya da 15 dənə də açıq sual yeni mövzudan yazırıq. İnşallah məsələ olmaz testdə.
sınaqda. Keçən səfər 6 dənə məsələ var idi. Onun 4-ü açıq idi, ikisi qapalı. İkisini yazmışdım, biri düz çıxdı. Görürsünüz də məsələlərinizi qəşəng həll edirəm. Dostlar, siz mən belə danışdığıma baxmayın. Mən danışıram belə, coğrafiya belə, coğrafiya elə. Amma yenə də ən çox oxuduğum fən coğrafiyadır. Amma beynimə girmir. Çıldıracağım. Coğrafiya məsələləri kapatılsın. Məsələlərdən bir də ən sevdiyim miqyas məsələlərdir, bir də horizontallardır. Coğrafiyada sevdiyim tək mövzular ola bilərdi. Bir o horizontallardır, bir də miqyas məsələləridir. Fikir verirsiniz, coğrafiya oxumaqdan başqa hər şey edirəm. Biz bayaqdan konspektdən baxışıqda xəbərimiz var, heç nə də yazmamışıq. Allahdan coğrafiyadan ev tapşırığımız yox deyə. Amma yəqin ki, gələn səfər çox olacaq ev tapşırığımız. Dostlar, bir yerdən başlamaq lazımdır deyib başlayıram. Görək nə qədər müddət dözə biləcəm coğrafiya. Yoruldum, çox yazdım. Arkadaşlar, görürsünüz də necə mutluyam coğrafiya yazdığım üçün. Yəni, üzümdən hissedirsiniz ki, nə qədər xoşbəxtəm. Mən bu videoda coğrafiyanı bayağı gömdüm, hiss edirsiniz. Coğrafiya sevənlər belə videoma baxsa coğrafiyanı nefret edir. Ona görə mən dönəm çox danışmıyorum. Bəli dostlar, hələ də coğrafiya oxumağa davam edirəm. Görürsünüz necə oxumışam. Konspektdə hələ də yazıb qutara bilmirəm. O qədər uzundur ki. Dəli olacaq. Eləyəcəyik, həll eləyəcəyik, narahat olmayın, həll eləyəcəyik. Ay, yəni coğrafiyadan mı qorxacağıq? Biz o boyda tarix oxuyuruq. Oxuyuruq, şübhəli. Dostlar, məni təbrik edə bilərsiniz. Çünki əvvəlki mövzuların konspektlərinin hamısını yazdım. Yəni, zaten bir mövzunu yazmamışdım. Sadəcə o mövzu biraz çox uzun idi deyə 2 saatda onu yazıram. Artıq yeni mövzunun konspektini köçürməyə başlayıram. Qərar verdim. Yeni mövzunu köçürtməyəcəm dəftərə. Konspektdən oxuyacağam. Hələ ki dəftərə köçürmürəm. Çünki çox şey yazdım, yoruldum. Göstərəcəm indi sizə nə qədər şey yazdığımı biləsiniz. Başa düşəsiniz məni. Baxın. Hamısını bayaq yazdım, baxın. Yanım. Hamısını indi yazdım. Dərsimi elədim. Bitirdim, oxudum. İndi gedirəm kursa, birazdan gedəcəm elə. Hazırlaşacağım, gedəcəm kursa. Görək dərsimiz necə keçir. Dostlar, mən kombinimi dəyişdim. Əslində səhərki kombindən gedəcəkdim, amma kombinimi dəyişdim. Çünki hava biraz küləklidir, səhər bayağı isti idi. Amma indi külək falan var deyə dedim ki, qara moda keçə bilərik. Mən qətiyyən yayda qara geyinə bilmirəm, həqiqətən. Ona görə də belə havalara saxlayıram bu kombinləri. Hər gördüyüm güzgüdə mütləq şəkil edə video çəkməliyəm də. Bu yazılmamış bir kuraldır. Amma görürsünüz də liftimizin güzgüsü nə qədər də təmizdir. Ən azından burası təmizdir. Belə. Amma bura kimsə stiker yapışdırıb. Gedirik coğrafiyaya, görək nə yaradacağıq. Hələ kursa çatmamışam, saçımın gününə baxın. Küləkli havalar kapatılsın. Yəni, ya soyuq ol, ya da isti də, yəni küləkli nədir? Bir dənə bu küləyimiz əksik idi də, yəni. Bilmirəm, səsimi eşidirsiniz, yoxsa yox. Ümid edirəm, kursa çata bilərəm. Ama bu dükkanda Səma. Səmanı dahi. Sən YouTube videosuna paylaşmışam bir dəfə, sən tanıyıblar. Ayhan tanımırdılar, amma səni tanıyırlar. Bunlar sizdə sınaqda neçə yazarsınız? Ali dedi ki, 10-da 6, 20-də 12 yazacağım. Sən 5, 20'də 11. Mən də 10-dan 7 plus yazacağım 100%, amma 20 ya da 15-dən bilmirəm neçə yazacağım. 20'də belki mövzularda yaxşı deyil. Mən də o görə deyirəm də. Mən də. Yəni 10 dənə yazsam şükür edim 20 sualdan. Suallayın, videoya baxırsınız. Sonra da çox çətin. Sıxılmışam, baxın mən. Bizə 5 yazın. Kim edirsən? Bilməm mən. Müəllimə sizə müraciət edir. Burası qoyun.
yaxşı yazar. İnşallah, inşallah, inşallah. Deməli dostlar, hazırlıqdan çıxmışıq. Yağış yağır. Mən qolsuzdayam, üşüyürəm. Ayla durub burada sırf TikTok çəkmək üçün bizi saxlayıb burada. Nədir burada işıq var. İşıq var da çox qəşəngdir, düzdür. Ayla donuram bəlkə gedir. Hələ Ayla qoldadır, deyir ki mən donuram. Bir də məni fikirləşdi yəni Ayla. Ayla bilsiz nə deyir? Deyir ki, bayaq burada danışmadığım küsü olduğum dostumdan qarşılaşdım. Uşaq salam verdi, ona görə barışdım uşaqla. Yapsaydım yağmur sana. Tema var, bir dəqiqə gözləyin. Arkadaşlar, burada çox böyük bir dedikodu gedir. Ona görə videonu aça bilmirəm. Həm də çox soyuqdur, donuram. Bəli. Uşaqlar, dondum. Halif gəldi. Sözün əsl mənasında dondum. Qısa qoldayam, yağış yağır. Həqiqətən dondum. Şükür, sonunda evə gəlib çata bildim. Donurdum çöldə, hava dəhşət soyuq idi. Ayla ilə dona gəlmişik. Sabah ingilislə hazırım olduğu üçün gəlib ingilisini eləməliyəm. Sonrası yoxdur. Çünki sonra başqa hazırım yoxdur sabah. Sabah bir dənə ingilis dilim var. Ona görə gəlib ingilisini eləməliyəm. Dostlar, bu videonun da sonuna gəldik. Sona qədər izlədiyiniz üçün təşəkkürlər. Ümid edirəm ki, biraz da olsa video maraqlı olmuşdur sizin üçün. Digər videoda görüşərik. Bay bay.